Salam, hər vaxtınız xeyir olsun. Arenda izləyiciləri, sizlər üçün yeni həyət evi çəkirəm. 3 otaqlıdır. 45 min manata Xırdalan şəhərində mərkəzə yaxın bir ərazidə yerləşir. Görürsünüz, yerdən 6-7 daş kürsülüdür. Qoşa daşla tikilibdir. 3 otaqlıdır. Çox gözəl bir evdir. 45 min manata çıxıbdır satışa. Evə girdik, görəsiniz ki, yəni ev çox gözəl bir evdir. Və bu qonaq otağıdır. Yeni təmirdən çıxıb ev. Görürsünüz, çox gözəl bir evdir. Və gördüyünüz kimi, bu hamam tualetdir. Bu mətbəxidir. Normal bir mətbəxi var. Nə elə böyük deyil, nə də belə deyək, baləcə deyil. Normal bir mətbəxdir. Bu, yataq otağının biridir. Görürsünüz. Hal-hazırda evdə, son işlər gedir. Görürsünüz, yataq otağının digərdə usta işləyir. Hal-hazırda film ustarı vurur. Çox gözəl bir evdir. Görürsünüz. Kanalımıza abunə olmağı unutmayın ki, yeni mənzillərimiz, həyət evlərimiz çıxanda görə biləsiniz.